Salam əziz izləyicilər, xoş gürdüy hər birinizin. Mən Əliyeva Əminə, Fest tədris mərkəzinin müəllimiyəm. Bu gün sizinlə səhəng içində nə varsa onu sızdırar. Mətn haqqında danışacaq, izahları verəcək. Deməli, keçid alağ mətnimizin izahına. Yəqin ki, oxumusuz səhəng mətnində nədən bəhs olunur? Qırıq bir səhəngdir və onun belə deyək qırıq olmağı ucubatına həmin bu xidmətçi ki var, əziyyət çəkir. Və burda bir sual var ki, sizcə bu qüsurdurmu? Yəni Səhəng hər zaman vurğular ki, mənim qüsurum ucubatından sənin əziyyətini qarşılığını ala bilmirsən, səhmətin hədər olur. Demək olar ki, müəyyən qədər qüsurdur. Ancaq bu odmedik ki, Səhəng e Yəni bu bu real ilk vaxtdan hər zaman belə olsun. Yəni sonradan yaranan bir şey deyil. Əsas odur ki, xidmətçi ilə səhəng arasındakı bu xoş münasibət heç pozulmayıb. Keçid Allah mətnindəki əsas fikri müəyyənləşdirin. Mətnində də gördüyünüz kimi, ilk öncə hətta onlar arasında olan sevgidən bəhs olunur. Yəni həmin xidmətçinin səhəngə olan sevgisi, sadiqliyi O nə qədər əziz tutduğu, hətta xidmətçiyə belə baxanda o əziyyət verir. Yəni əziyyəti hədər gedir. Bəlkə e, suyunu bir dəfəyə doldura bilərdi, 2 dəfəyə yol qət edir. Buna rəğmən onlar arasındakı bu bağ, xidmətçinin səhəngi olan sevgisi bitmir. Əsas onu müəyyənləşdiririk və əsas ideyə kimdə qarşındakının nə qədər qüsuru olsa belə müəyyən dərəcə ona sevgi bəsləmək olar, aranızdakı xoş münasibəti saxlamaq olar. Eyni ilə həyatımızda da belə insanlar var ki, görürsünüz nə qədər qüsurları olsa da bizim əziz insanımız olaraq qalır. 3-cü tapşırığa baxsaq, çatlaq səhəngin keçirdiyi işlərə münasibət bildirin. Və bir sözü də qeyd etmək istəyirəm, ideyə kimi, əsas fikir kimi deyə bilərik ki, eyni ilə həmin xidmətçi səhəngin qırıq olmağına baxmayaraq Nədir, o gül toxumları əkir. Ya yəni, bunu belə də deyə bilərik ki, yəni hər bir vəziyyətdən səmərəli bir şəkildə yararlanmağı bacarır. Və çatlıq səhənin keçirdiyi hisslərə münasibət bilisə, əlbəttə ki, belə deyək, peşmançılıq hissi keçirir, təəssüf hissi keçirir. İstəməzdir ki, öz e, belə desək, həngin yiyəsi o xidmətçi sayılır da, belə deyək, onu aparıb gətirən xidmətçi bu qədər əziyyət çeksin təəssüf hissləri keçirir, vicdan azabı çəkir, bax belə deyə bilərik. Xidmətçinin cavabı sizdə hansı təərrüf surət yaradır? Əlbəttə ki, xoş təəssürat yaradır və bəs siz xidmətçinin yerində olsaydınız hansı cavabı verərdiniz? Mən olsaydım, e, yəni onunla olan, onunla arasında olan bir bağdan, sevgidən əlbəttə ki, onu heç vaxt qırıb incitməzdim və necə necə formadansa edərdim ki, yəni o kusurlu olduğunu heç vaxt hiss eləməsin. Qoy ele bilsin ki, bu hallı ilə belə mənə xoşdur və yaxud da mənə səmərəlidir. Yəni məni narahat etmir onun bu hallı. 5-ci tapşırıqda xidmətçinin sözləri ilə Duyğular adası mətnindəki bilginin sözlərini müqayisə edin. İkisi də nəticə olaraq sevgidən bəhs olunmur. Bilgi bildirir ki, yəni sevginin qadrını zaman bilir. Eyni ilə bu mətində də Bir sevgidən bəhs olunur. Yəqin ki, xidmətçinin səhəngi olan sevgisi olmasaydı, bəlkə bu işlər bu qədər gözəl ola bilməzdi. Və əgər insanlar arasında sevgi olmasaydı, nə baş verərdi? Əlbəttə ki, sevgisiz həyat sönmüş bir həyat olardı. Təsəvvür edin, insanları bir-birinə bağlayan, bir-birini gözəçəkdə getməyə zərurət yaradan və həyat yaşanmamızın gözəl olma səbəbləri də bir-birimizə qarşı olan sevgidən gedir. Yəni ananın balay olan sevgisi, bacının qardaşı olan sevgisi nə, nə qədər qüsurlu, nə qədər səhvlər olsa da, o səhvlərin öhdəsindən gələn bizim onlara qarşı olan sevgimizdir. Görün nə gözəldir ki, o sevgi hissləri Allah Taala bizə bəxş edib ki, demək onlar yaşam tərzimiz öz qaydasında gedir. Vay o gündən ki, düşmənçilik, nifrət olar, bir-birimizi önəmsəmərik. Bax onda həyatımız əlbəttə ki, çətin olar. 6-cı tapşırıqda çatışmayan cəhəti üzə vurmaq ədəbsizlikdir mövzusuna müzakirə aparın. Əlbəttə ki, insanların qüsurlarını onların üzərlərinə vurmaq olmaz. Çalışmaq lazımdır ki, o qüsurları biz özümüz belə deyək, özümüzə faydalı olan şəkildə istifadə edə bilək, qarşımızdakının qəlbini qırmayaq. Eyni ilə sizlər də şagirdsiniz, sinifdə əyləşirsiniz bir sinif otağında. Hər xasiyyətdə, hər fərqliliyi də sinif yoldaşlarımız var. Çaşmaqsız ki, hamıyla mehribancılıq saxlaya biləsiniz. Sözsüz ki, hər kəsin bir qüsuru, bir mənfisi var. Bu odmi deyil ki, biz onlardan imtina edib uzaqlaşmalıyıq. Və hekayə münasibət kimi əlbəttə ki, çox gözəldir. Münasibətimiz ibrətamız bir hekayədir. Sevginin nə qədər ucu olduğunu anladır. Keçid alağ 8-ci tapşırığa. Fərqləndirilmiş sözlərin leksik mənasını yazın. Fərqləndirilmiş sözlər səhəng fi sözü ilə xəcil sözüdür. Səhəng su doldurulmaq üçün hansısa bir qabdır, yəni sadəcə su daşımaq üçün istifadə olunu bulaq başına gedəndə hər zaman istifadə edirdilər. Və xəcil sözü var. Xəcil sözü elə xəcalət sözündən, xəcalə çəkmək sözündən yaranıb e, yəni xəjalet verməyədimiydi, utanmaq və yaxud da vicdandan asabe bax bu tip sözlərdir. Keçid artıq 9-cu tapşırığa. Önəm və önəmli sözlərinin qrammatik mənasını izah edin. Bu sözlər sinonim ola bilərmi? İlk öncə biz sinonimi yadımıza salırıq ki, biz demişdik ki, sinonimlər eyni nitq səsi olmalıdır. Önəm və önəmli sözlərinə baxsaq, önəm isimdir. önəmli isə sifətdir. İlk ayrılıqlıq bundan biz başlaq. Nitqsələr fərqlisi biz bunlara sinonim deyə bilmərik. Düzdür, mənanca önəm, önəmli ikisi də vacibat bildirir, ancaq gördüyünüz kimi sinonimdir. Ona baxsa mətnəki frazeoloji birləşməni bunu da bilərəm rahatlıqla tapa bilərsiniz. Məsələn bax xəyalət çəkmək sözü əkmək yəni, mənasında verə bilər. Və ya artıq vicdan azabı çəkmək. Bunları yazmaq olar. Yerini yetirmək və yəni bu tip sözlər olar. Mətn dəkki nöqtələrin yerinə cümlə üzü artırıb oxuyum. Oxuduğumuz üzün rolunu izah etməyə çalışım. Onsuz cümlə yarana bilərmi? Deməli nəyə baxacağıq? Nöqtələrin yerinə. Aha. Rəvayətə görə qədim zamanlarda sahibinə sadiq, vəfalı bir xidmətçi vardı. Bu xidmətçinin 2 səhəngi vardı və hər gün bu səhənglərlə sahibinin evinə su daşıyardı kiçik ağ nöqtəli olanlara günlərin bir günü çatlaq səhəng bu vəziyyətə dözə bilməyib xidmətçiyə belə dedi yazırıq dedi daha sonra səni xəcil edən tandıran səbəb nədir? Əlbəttə ki, cümlənin xəbəri olur və xəbərsiz cümlə olmur. Deyə deyə bilərik ki, onlar olmasa cümlənin mənası itər. Çünki qrammatik əsası düzdür. Xəbər olmayan cümlələr var, adla cümlələrin növbəti dərsdə keçəcəksiniz. Amma bu ödmək deyil ki, xəbərsiz cümlə işlətmək olar. Və nöqtələrin yerinə demək olar hamsını yazdıq. koy o cümlələri əvvəlin oxuyum. Deməli, mən mən də bu 2 il daxilində hər gün o gözəl al-əlvanc çiçəklərdən toplayıb sahibimin evinə gətirirdim ola bilər. Feildir görürsünüz, təsriflənən feildir. Belə. Keçid alağ və artırdığımız cümlə dedik ki xəbərlərdir. Əlbəttə ki, sonsuz cümlənin yarana bilməz. Yarana bilərmi? Yox deyə qeyd edək. 12 xəbərin yaranmasını hansı şəkilçilərdən istifadə olunur? Əsasən əlbəttə ki, dır şəkilçisi olur. Xəbərliyi şəkilçisidir eyni ilə dır şəkilçisi. Qüvvət elimdədir. Başqa cür heç kəs, heç kəsə üstünlük ələyə bilməz. Burada maz, məs mə inkar üstəgənsin ar-ər zaman şəkilçisi, qeyrihəqiqi gələcək zaman. İnsana arxadır onun kamallığı d xəbərli şəkilçisi. Ağıldır hər kəsin dövləti malı eyni ilə buradadır artırır. Oğul mənimdir. Xəbərli şəkilcisi. Əgər oxuturam, əl çəkin. Əl çəkini burada, yəni üçüncü ikinci şəxsin cəmi kimi də, yəni siz əl çəkin mənasında. Eyləməyin. Dəngəsər oxuturam, əl çəkin. Şəxs sonluqlardır. Gördüyünüz kimi. Keçə növbəti tapşırığı. Xəbər haqqında məlumat verəcəm. Xəbər də dediyimiz kimi cümlənin qrammatik əsasını təşkil edir. Xəbər nəyə deyilir? Xəbər cümlənin baş üzvü olub cümldədə haqqında danışılan, yəni mübtədanın hərəkət və ya əlamətini bildirir. Xəbərlər ifadə vasitələrinə görə necə qruplaşdırılır? Əlbəttə ismi xəbərlər var, feili xəbərlər var. İsimi və feili İsmi xəbərlə feili xəbərlərin fərqi nədir? İsmi xəbərlər ismi birləşmələrlə, 2-ci, 3-cü növ təyinli söz birləşmələrlə, isim, sifət, say, əvəzlik, zərf, məsdar, fel sifətli ifadə olunur. Feili xəbərlər isə yalnız felin təsriflənən formaları ilə, yəni əmirdir, lazım, şəkli vacib, arzu hansısa ki şəkilləri var və frazeoloji birləşmələrlə ifadə olunur. Yəni ismi xəbərlə feili xəbərin budur fərqi eyni ilə ifadə vasitələri də e, sadaladığım kimi nələrlə ifadə olunur ismin birləşmələr, isim sifət sayla feili birləşmələr isə təsriflənən feillərlə sualları fərqlidir əlbəttə ki. Və hansı sözlə suala cavab vermədən ismi xəbər ola bilirlər? Yəni var yazıram bu sözləri. Var, yox, lazım, gərək, mümkün bəs bunlar sual əvəzlikləridir ki, suala cavab vermədən cümlənin müstəqil sadə ismi xəbərləri olur ola. Bəzən uşaqlar bunu seçə bilmirlər ki, ümumiyyətlə bu xəbərdir, ya xəbər deyil və ya o da feili xəbərdir və ya o da ismi xəbərdir. Artıq bildiz ki, bu nümunələrdəki sözlər ismi xəbərlərdir. Keçək 13-cü tapşırığa. Cümlələrdə xəbərləri tapıb ifadə vasitələrini müəyyənləşdirin. Mübtəda ilə xəbərin uzlaşmasına diqqət yetirin. Deməli, xidmətçi hər gün sahibinin evinə su daşıyardı. Burada gördüyünüz kimi, felin təsriflənən forması ilə ifadə olunmuşdur. Xəbər daşıyardı sözüdür. Bu günün işini sabaha qoyma eyni ilə feilin təsirlənən formasıdır. Atalar sözüdür. Qoyma, yəni dairəyə aldığlarım xəbərdir. Və sizə mübtəda ilə xəbərin əlbət ki, uzlaşmasını danışacağam. Əsl sevin zəhmətdən sonrakı istirahətdir. Burada istirahətdir feldir, nitq səsi kimi isimdir. Bu gün çıxdığınız hər pillə sabahkı həyatınızın təməlidir. Həyatınızın təməli nədir? Üçüncü nööv təyini söz birləşməsi, yəni ismi birləşmələ ifadə olunur. Həyatda əziyyətsiz rahatlıq yoxdur. Bax, görürsüz, bayaqki yox, var, lazım, gərək mümkün sözlərdir ki, ismi xəbər deyə qeyd edəcəksiniz. Əvvəlcə həqiqəti bilmək lazımdır. Eyni ilə burada da İsmi xəbərdir. Bilinərsə ar-ər təsriflənən feildir. Bilinər eyni ilə burada da təsriflənən feildir. Adamlara xoş gələn deyil, faydalı olanı məsləhət gör, təsriflənən feil. Bura qeyd edirəm. Təsriflənən feil daha sonra və sizə mübtəda ilə xəbərin uzlaşmasından danışmaq istəyirəm. Eyniylə bu növbətə tapşırıqda da izahında var. Xəbərlə ümumiyyətlə mübtədə bəli, həm kəmiyyətə görə uzlaşır, həm şəxsə görə uzlaşır. Amma bəzən bu uzlaşmaya da bilə, yəni uzlaşma pozulur. Bu daimi deyil ki, xəbərlə mübtədə bir-birinə uzlaşır. Yəni bu hansı hallarda olur? Ümumiyyətlə əgər mübtədə insan anlayışı bildirirsə və mübtədə cəmədədirsə xəbər də cəm olur. Deməli, insan anlayışı bildirəndə hər ikisi cəm olanda, daha doğrusu, mübtəda cəm olanda xəbər də cəm olur. Heyvan və yaxud quş anlayışı bildirəndə, belə deyim, mübtəda cəmdə olduqda xəbər həm cəmdə, həm təkdə ola bilər. Bax, quş deyə qeyd edirəm, ta heyvan yazmıram. Həm cəmdə yazıram, həm tək. Yəni həm cəmdə, həm təkdə ola bilər. Əgər mübtəda cəmdədirsə, sözsüz mübtəda təkdirsə, onsuz da xəbər tək olacaq. Ancaq quş, heyvan bildirdikdə, cümlədə əgər mübtəda cəmdədirsə, xəbər də həm cəmdə, həm təkdə ola bilər. Məsələn, deyirsən ki, atlar qaçır, eyni ilə deyə bilərsən ki, atlar qaçırlar. Ancaq cansız əşyanı bildirdikdə, xəbər ümumiyyətlə təkdir. Bunu unutmayın. Cansız deyə qeyd edirəm. Cansızda isə təkdir. Yəni mübtəda ilə xəbərin uzlaşmasını diqqət yetindiyində, yəni bunu ümumi qayda kimi bilsək yaxşı olar. Keçi dalı 14-cü tapşırığımıza şəxs sonluqların bərpa edirik və durğu işarələrini yazacağıq. İsmi yoxsa fel xəbər olduğu haqqında məlumat verəcəm. İnsanların 7 vəzifəsi vardır. İsmi xəbərdir. Dedi ki, var, gərək, yox, lazım vəs bunlar ismi xəbərlərdir. Əgər insan bütün bu vəzifələrini yerinə yetirərsə, vergül nə üçün həm sasə işlənilib, həm də əgər bağlayıcısı şərt bağlayıcısı işlənilib. Əgər bağlaş istifadə işlənən sözdə Yəni o işləndiyi cümlədən sonra, görürsünüz, əgər işləndiyi cümlədən sonra vergül qoyulur. Əgər o bunların bir hissəsini yerinə yetirərsə, eyni ilə vergül. Na tamam insan sayılar. Əgər o bu 7 vəzifənin heç birini əməl etməsə vergül, deməli insan qismindən çıxır və heyvan qismənə daxil olur. 1-ci vəzifə bundan ibarətdir. Ki insan pis əməldən uzaq olmalıdır. İkinci vəzifə şey xeyr, işlər görməkdir, xəbərli şəkilçi. Üçüncü vəzifə zülmə qarşı mübarizə aparmaqdır. Dördüncü vəzifə cəmiyyətdə öz yoldaşları ilə ittifaqda yaşamaqdır. Beşinci vəzifə elmi yolu ilə getməkdir. Görün nə gözəl sözlərdir. 6-cı vəzifə elmi hər yanda yaymağa çalışmaqdır. 7-ci vəzifə bundan ibarətdir. Ki-dən sonra vergül bağlayıcı olduğu üçün insan öz qüvvəsi imkan daxilində onunla ittifaqda olan cəmiyyətdə öz həmvətənləri və həm fikirlər arasında qanuni hüquqların müdafiəsi üçün vəzifə aparmalıdır. Və bu sualda da özünüz rahat yaza bilərsiniz. Sizin bir şərhət kimi hansı vəzifələriniz var? Əlbəttə ki, elimlə məşğul olmaq. E, da burada məsəl elmi yol getmək. 5-ciyə baxın. 5-ci vəzifə elmi yolu ilə getmək mütləq dərəcədə bu cəmiyyətdə yaşayan bütün insanlar elmə yiyələnməlidir, eyni ilə onu yaymalıdır. 6-cı vəzifə və sizə sualdakı məsəl həmin vəzifələri yerinə yetirirsinizmi? Əlbəttə ki, əgər bu tapşırığı edirsənsə, deməli elmə yəlməyə bir meylliyiniz var, vaxtınızı a sudə keçirmirsiniz, ən azı tapşırığı edib dərs oxuyursunuz. Yəni bunu özünüz rəyyət edirsiniz. Ümid edirəm digərlərinə də rəyyət edərsiz. Keçid ala 15-ci tapşırığa. Mən sizə xəbərlə mübtədanın uzlaşmasından danışdım. İndi onun izahını verirəm. Uzlaşmaya bacır. Xalq bir çox xüsusiyyətlərlə tanınır, sayılır və dünya xalqları çərçivəsində fərqlənir. İlk öncə fikir veririk ki Burada həmçins xəbərlərdən istifadə olunub. Tanınır, sayılır və fərqlənir. Sadədlər şəkilçisi sonuncu yartılıb. Yəni həmçinin sürüllərdə bu xüsusiyyət var. Yəni tanınırlar, sayılırlar, fərqlənirlər. Sadəcə olaraq burada l şəkilçisi olmamalıdır. Uzlaşma düzgün alınsın deyə. Nə qədər də xalq içərisində canlı isimlərdən bəhs sonsuz, müəyyən də üçüncü şəxsi bildirir. Hətta cansızlığı bildirir. Ona görə yəni xəbər təkdə olsa, daha yaxşı olar. Nə üçün? Çünki mübtədaımız təkdədir. Xalqlardan bəs etmir ki, xalqdan bəhs edir. Bu xüsusiyyətlərdən ən yüksəyi mədəniyyətlərdir. Eyni ilə burada da bu xüsusiyyətlərdən ən yüksəyi mədəniyyətdir olsa, daha gözəl olar uzlaşma. Daha sonra analar hər şeyi görməsə belə, qəlbləri ilə duyur. Bəli, biz dedik ki, canlı olanda həm cəmdə, həm də təkdə -tə işlədə bilər. Yəni duyurlar da deyə bilərik, duyur da deyə bilərik. Söz verməzdən əvvəl yaxşıca düşün, söz verdinsə üstündə möhkəm dur. Yəni pozulma zərərlü vərişlər qısa müddət ərzində inkişaf edib yayılırlar yox, yayılır olur. Çünki cansızdır və təkdə olsa daha duyğun düzgün olar. Yəni biz dediyik axı cümlədə olan mübtəda cansız varlıq bildirərsə, xəbər əksərən təkdə olur. Keçid alaq 16-cı tapşırığa. Doğru və yanlış fikirləri müəyyənləşdirək. Deməli baxırıq, mübtəda müxtəlif söz və söz birləşmələri ifadə oluna bilər, əlbəttə ki, doğrudur. Doğruya doğru birləşdirəyik. Xəbəri ifadə vasitələrinə görə ikinci olur. Bəlli ismli xəbər, feilli xəbər doğrudur var, yox, mümkün tipli sözlər suala cavab verərək cümlənin ismi xəbəri olurlar. Biz qeyd etdik ki, bu ə, sual əvəzlikləri suala cavab vermədən cümlənin müstəqil ismi xəbəri ola bilirlər. Yəni suala cavab vermirlər. Bu fikir yanlışdır. Xəbər mübtəda ilə həmişə uzlaşma əlaqəsində olur. Xeyr, qeyd etdiyim kimi mən dedim ki, kəmiyyətə görə, şəxsə görə bəli uzlaşırlar. Bəzi istisna hallar var ki, onu da qeyd etdim ki, insan anlayışı bildirəndə e, mübtəda cəmdə olarsa, xəbər həm cəmdə, həm təkdə ola bilər, e, ola bilər. Daha doğrusu, insanlaşı bildirdikdə həmişə şey cəmdə olur. Quş, heyvan anlayışı bildirdikdə həm cəmdə, həm təkdə ola bilər. cansız əşya bildirdikdə, cansız varlıq bildirdikdə əksərən təkdə olur. Və ona görə də deyə bilmərsiniz ki, biz mübtəda ilə xəbər hər zaman uzlaşma əlaqəsində olur. Bu yanlışdır. Və cavab D variantı. 17-ci tapşırıqda da bu inşanı özünüz rahatlıqla yaza bilərsiniz. Vəzifə böyük işlər görmək deyil, lazım olan etməkdir. Bəli, həqiqətən də lazım olan şeylər həyatda riayət etsək, onları etsək, qayda-qanunla, düzgünlüklə əlbəttə ki, işlərimiz qaydasında gedər. Belə mətnimiz də bitdi. Bu günü bu qədər əziz izləyicilər. Ödənişli dərslərimizə qoşulmaq istəyirsinizsə 055 527 2599 nömrəsi ilə əlaqə saxlayın. Əgər ödənişsiz suallarla maraqlanmaq istəyirsinizsə Festədris mərkəzinin Telegram qrupuna yaza bilərsiniz. Bu günlük bu qədər, gələn görüşlərədək.